Dünyanın müxtəlif ölkələrində Vladimir Putinin işğalçı siyasətinə, Rus ordusunun Ukrayna hücumuna qarşı etiraz aksiyaları keçirilib. Aksiyalarda Putin əleyhinə plakatlar qaldırılıb, şüarlar səsləndirilib. Təkcə Almaniyada yerli telekanalların məlumatına görə 100 min etirazçı Ukraynaya dəstək aksiyasında iştirak edib. Həmçinin Böyük Britaniya, Gürcüstan, Fransa və s. kimi ölkələrdə də minlərlə vətəndaş etirazlara qoşulub. Il faut établir la zone d'exclusion aérienne en Ukraine au plus vite. Nous sommes en force avec Vladimir Poutine qui ne parle que le langage de la force. Nous demandons aussi qu'il prenne des mesures tout à fait tout aussi fortes. Liebe Freundinnen und Freunde aus der Zivilgesellschaft, liebe Partner und Partnerinnen der Friedensbewegung. Am Ende dieser schwarzen Woche für Europa sind wir, die bunte Vielfalt der Zivilgesellschaft, alt und jung, hier und heute zusammengekommen, weil wir eine gemeinsame Forderung haben. Präsident Putin, stoppen Sie Ihren Krieg! Gute Freude. Ukraine! Ukraine!